Kaspi liseylərinə Azərbaycan, Rus və İngilis bölmələri üzrə qeydiyyat artıq başlamışdır. Liseylərə müraciət etmək istəyən valideynlər ilk öncə onlayn qeydiyyatdan keçməlidirlər. Qeydiyyat üçün yandakı QR kodu oxuda və ya göstərilən linkə daxil olaraq qeydiyyatdan keçə bilərsiniz. Burada şagird haqqında ümumi məlumatlar daxil edilir. Qəbul imtahanda iştirak etmək üçün valideyn məktəbə yaxınlaşaraq imtahana iştirak talonu əldə edir. Eyni zamanda valideyndən şagirdin və valideynlərinin şəxsiyyət vəsiqələrinin surəti və şagirdin 2 ədəd üçün 4 ölçülü fotosu tələb olunur. Şagird imtahan və müsahibə mərhələsini uğurla keçdikdə şagirdin valideynlərindən biri və ya qəyyumu liseyə müqaviləyə dəvət edilir. Müqavilə zamanı valideyn və ya qəyyum valideynin hüquqları, şagirdin hüquqları, ödəniş şərtləri və digər şərtlərlə tanış olur və müqavilə imzalanır. Daha sonra müvafiq sənədləşmə aparılır. Nəzərinizə çatdırmaq istərdim ki, müqavilənin qüvvəyə minməsi üçün valideyn və ya qəyyum müqavilədə nəzərdə tutulan ilkin ödənişi 3 iş günü ərzində ödəməlidir. Əks təqdirdə müqaviləyə liseyə tərəfindən xitam verilə bilər. Liseyin məktəbə qədər və birinci siniflərə qəbul edilən şagirdlərin valideynləri şagirdin doğum haqqında şəhadətnaməsini və şagirdin qeydiyyatda olduğu poliklinikadan forma 26 sağlamlıq haqqında arayış formasını liseyin qəbul şöbəsinə təhvil verirlər. Əlavə olaraq, valideynlər videoda göstərildiyi kimi Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin məktəbə qəbul saytında müvafiq sorğu yaradaraq şagirdin Kaspi liseyinə müraciətini təmin edirlər. Liseyin 2-ci 11-ci siniflərinə qəbul edilən şagirdlərin valideynləri Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin şagird yer dəyişməsi portalından şagirdin Kaspi liseyinə müraciətini həyata keçirir. Portala keçid üçün yandakı QR koddan və ya göstərilən linkdən istifadə edə bilərsiniz. Müvafiq məlumatlar videoda göstərildiyi kimi daxil edildikdən sonra şagirdin yer dəyişməsi ilə bağlı sorğu yaradılır. Daha sonra şagirdin təhsil aldığı məktəbə müraciət edərək şagirdin şəxsi işini və tibbi kartını alaraq Kaspi liseyinin qəbul şöbəsinə təhvil verir.